Salam hörmətli izləyici, hər vaxtınız xeyir olsun. Bugün sizi Gəncə şəhərində 3-cü mikrorayonda 19 nömrəli məktəbin qarşısında 5 mərtəbəli Leninqrad layihəli binanın 1-ci mərtəbəsində yerləşən qanuni sənədli bir otaqlı mənzillə tanış edirəm. Nəzərinizə çatdırım ki, mənzilimiz sənədlə bir otaq olsa da böyük artırması vardı, iki otağı mükəmməl şəkildə düzəldilmişdir. Mənzilin ilkin satış qiyməti 67 min manat. Real alıcı ilə cüzi razılaşma olacaq. Maraqlananlar 055 419 63 53 nömrəsi ilə əlaqə saxlaya bilərlər. Nəzərinizə çatdırım ki, biz ofis xidməti göstəririk. Ofisimiz yerləşir Gəncə şəhəri Abbas Əhəd adına xəstəxana svetoforunda.